Hürmetli izleyiciler, həmkarlarımız Şəki şəhərində müəyyən problemləri işıqlandırmağa görə ərazidə olublar. Onlar bu çəkilişi apararaq qeyd edirlər ki, həmin bu zibillik dolu ərazi Şəkinin tarixi obyekti muzeyi olan Xan Sarayının lap 50 metrliyində yerləşir. Yerli sakinlərlə onlar söhbət aparıblar. Onlar qeyd edib ki, dəfələrlə biz əlaqədar qurumlara müraciət etsək də bu zibliklər buradan yığışdırılmır. Bu biabırçılıqdır. Xarici ölkələrdən ilin müxtəlif vaxtlarında bura turistlər gəlir və onların da hamısı bu ziblikləri görürlər. Ərazidə doğrudan da dözülməz bir vəziyyətdir. Hesab edirik ki, bu Azərbaycan dövlətinin imicinə, məhz tarixi muzeylərlə bağlı yəni ərazilərə qarşı hörmətsizlikdir, dövlətimizin imicinə hörmətsizlikdir. Təcili bu məsələlər aradan qaldırılmalıdır. Və digər tərəfdən Şəki Xan Sarayının girəcəyinə şlaqbaum qoyulub. Deməli 18 yaşına kimi olan şəxslər də daxil olmaqla, 18 yaşından yuxarı da daxil olmanın giriş 1 manatdır. Əgər siz həmən muzeyin içərisinə daxil olmaq istəyirsinizsə, böyüklərə 2 manat, uşaqlara 1 manat. Şəkidə isə oxuyan tələbələrə isə bu pulsuzdur. Əməkdaşımız xoş məramlı yəni məqsədlə içəridə çəkiliş aparıb ictimailəşdirmək istəyib, ancaq muzeyin rəhbərliyi buna icazə verməyib, qeyd edib ki, siz Turizm və Mədəniyyət və Turizm Nazirliyinə rəsmi müraciət edib icazə almalısınız və 500 manat rüsum ödədikdən sonra bu çəkilişi apara bilərsiniz. Bu da düzgün deyil, orada çeklər təqdim olunur. Biz o çekləri də vətən bizə göndəriblər, onlar da sizə təqdim edirik. Tarixi obyektlərin göstərilməsinə, baxış keçirilməsi insanlar üçün, yəni hesab edirəm ki, güzəşt olmalıdır. Burada bazar qaydaları burada hökm sürməməlidir. Və bu dövlətimizin imicinə ziyandır. İnsanlara imkan yaratmaq lazım ki, onlar əraziləri gəzib, baxıb, məlumat toplaya bilsinlər. Videonu bəyənin, paylaşın və gəlin həmin ərazidə olan yəni reportajı biz birlikdə izləyək. Təşəkkür edirik. Görəsən, Şəki Şəhər Bələdiyyəsinin sədri hara baxır? Şəki Şəhər İcra Hakimiyyətinin başçısı hara baxır? Aidiyyatı üzrə qurumlar hara baxır? Bugünkü gün tarixi yaddaşımız belə bir vəziyyətdədir. Əziz izləyicilərimiz, bugün biz Şəki Şəhəri Xan Sarayındayıq. Qədim tariximizdən, bizim yaddaşımızda qalan tariximizdə olan Xan Sarayı bu günlərində çox bərbat vəziyyətdədir. Adını da belə deyirlər ki, ya avadlıq işlər gedir, təmir işlər gedir. Təmir işləri gedən hansısa bir ərazidə bu zibillik belə bir vəziyyətdə olmağı nə qədər düzgündür? Buyurun. Zibil qabları boş vəziyyətdə qalır, lakin zibil tullantıları hamısı sarayın ətrafındadır. Buyur, burada bir yararsız bina, hətta buranı da zibilxanaya çevirmişlər. Qardım, Xan Sarayı bundan ibarətdir. Çin, yox ki, yazılar zətlər çox ibarətdir. Buyur, həz, gözlər, bax. Bu günlərlə tariximiz, tarixi yaddaşlarımızda həqiqə olunub qalar. Muzeylərimiz bu cürlə qorunub saxlanılırsa, biz qeyri yerdən daha nə görürsünüz? Buyur, operator, buyur, gəlmişsiniz zamanı. Soldan köstən keçmək mümkün deyil. Buyurun, çox bərbat vəziyyət. Ağla gəlməz dərəcədə bərbat vəziyyətdir. Danış olun. Biz bu çəkilişdən sonra onu da eyni zamanda hörməti izləyəcək demək istəyirik ki, bütün bunların günahı ilk növbədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Şəki Regional Ekologiya və Təbii Sərvətlər İdarəsindədir. 7 saylı Ekologiya İdarəsi, hara baxırsınız? Sizin məsuliyyətsizliyiniz ucbatından bunlar baş verir. Bu zibilliklərə birbaşa siz cavab verirsiniz. Bu öz başınaların qabağını birbaşa siz almalısınız. Ancaq siz bunlara göz yummaqla onlara yaşıl ışıq yandırırsınız. Ona görə də hesab edirik ki,
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 7 sayılı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsi bu məsələdə ciddi günahkar olduğu üçün onlarla bağlı ciddi tədbirlər görülməlidir. Hər şeydir videonu bəyənin, izləyin və paylaşın. Təşəkkür edirik.